Bu dəfə bilirsiniz, gedirəm. Təbii ki, bilmirsiniz. Amma biletləri aviasales.az-dan almışam. Aviasales az, bilet satmır. Ən ucuz bileti tapır. Cak, sağa dağılım. Gəl görək. Salam millət, mən Fəxri Əsədov. Yeni videomuza hoş geldiniz. Bugünləri yenə də Dubaydayıq biz, yəni standart olaraq. Və bugünləri Dubayda gəlmişik Koparta, hansı ki Azərbaycanlıların son illərdə ən çox sevdiyi saytlardan biridir. Amerikada F30 qalmadı, F10 qalmadı, G30 qalmadı, G20 qalmayacaq. Prius qalmadı, altı pastı, çürüklü, əzilmiş, girmiş, 40 yerə bölünmüş, nə maşın varsa sağ olsunlar, hamısını gətirdilər Azərbaycana. Və biz də Kopartın rəsmi Dubayda olan yardına gəlmiş hal-hazırda. Yard dediğim bir baza, ambar. Maşınlar harada olur? Baharda baxırsınız. Sən qaqa vırığı yoxdur, gəlirsən görsən altı yoxdur. Bax, həmin yerdəyik. Və burada maraqlı maşınlar da var. Dubaydayıq və Dubay öz fərqini göstərmək istəyir bizə. Və onu da qeyd edelim ki, Kopart yəni hər cür avtomobil var. Ucuz maşın da var, arxamda gördüyünüz kimi bağlı maşınlar da var. Və biz bəxtimizdən belə bəxtsizlik yoxdur. Ən belə kasıb vaxtı gəlmişik də. Yəni standartda burada Lambo, Ferrari zad olmalıydı. Bizim bəxtimizdən yoxdur. Tapdığımız Rolls-Royce-dir, Bentley-dir, belə yüngül vari də, yəni yüngül vari. Maşınlar da olardı, indi bu günləri sizə çəkib göstərəcəyik. Neysə, uzun sözün qısası, istəyirəm başlayaq. Deməli Candar, gəlir, gəl Candar. Bəli, bez kraska, yüngül kırlo bir dənə istəyir üstdən çıxma. Sö. Kimətə də deyirsən döyəc deyir altın, bir dənə tarçovka zad vurdun deyəcəydin, şiti görürəm, bir şey qalmayıb. Yəni belə bir formada girmiş Rolls-Royce var. Hansı ki bunu düzəltmək məncə sökmək olar. Çünki deyirəm, kaputunu da zajimləyiblər, çox güman ki, ki zajimləyiblər. Nəysə, belə bir Rolls-Royce-dur. Qabağı yoxdur, böyrü yoxdur. Hər iki qapısı yararsızdır, şişələr yararsızdır canlar. Dama meymun tullanıb, nə qayrı, belə gic-gic bir şeydir. Diskin biri əmələ gələr, onu nəsə təmizləyib eləyib evə qoyarsan. Bir də logosuz adı gedər. Logonu bəlkə fırladaq qaqı. Bəlkə qapısı açılır. Mən görüm, ana indi. Gitsən sən, uşaqsan sən. Canlar, elə bilkin saat qalıba, saat əritmək olar. Belə bir rate-dir, gördünüz ki, Rolls-Royce rate. Ağ salon olub cavanlığında, normal fırlanmaq olarmış bundan canlar vaxtı ikən. Oturmayayım indi, iç gündədir içi. Belə bir şey də, otursan sonra. Bağlıysam, gözəcdə baba. Video eləyəcəm sana gözdə. CZ-ni bırak. Nəysə, devam edirik. Bu tərəfimizdə isə Bentley var. Bir Bentley Continental-dır. Bunun udarı, indi bu yetimə baxanda o qədər də pis deyil, qabaqdandır udarı. Yəni, prestənib də, bunu belə ki, kamazın altına girib, nə olub, bir dənə buna bax. Bentley-nin onsuz yan tərəfi Allahdan belədir, avalini. Bunu vabşi kanalini eləyiblər, o şəkisə. O bildilər. Kapot açılmır təbii ki. Yan tərəfimizləri də paketləyib eləyiblər, amma belə şüşəsi falan yoxdur deyə rahat görürük. Hər şey pis gündədir deyək ki, nə deyim valla, pis gündədir. Amma arxa tərəfi damı falan salamatdır. Məncə bundan hikmət nəsə bir çörək çıxardar. Hiko baba məncə bundan nəsə eləyər. Yanımızda bir dənə Bentley var, Bentley-lər vurhavırdır. Qabaq hissədən deyənə gördüyümüz kimi, bunda presti, bu da tıra girib, hara girib. Yəni görüm. Uşaqsan sən. Uşaqsan sən. Bəli, gördüyünüz kimi 4 motor, 8 silindirli twin turbo. Bir Bentley, bax, bunu fırlatsan əladdan aparır. Heç nə, kapot dəyişiləsidir. Amma dəmirçilər məncə nəsə eləyər. Özü bunda. Hə, hazır. Sonra, avtomobilimizin yan tərəfi kırlodan arxaya pistol gedər. Damı falan arxa salamatdır. Mən bir dən istəyirəm qapını yoxlayayım canlar. Qapını bək sıxmışam. Nə deyirsən? Açılar səncə? Gitsən sən. Aa, kurtka zat, ay, kurtka dölmüş. Deməli, qırmızı salon. Naimin şeydir, audio sistemidir. Təbii ki, bunlar işləmir. Oturacam canda da. Tozdan mozdan keçib. Nətərdir? So shiny. Nətər? So shiny. Belə gizlikələr var. Günlük zad normaldan işləyir hər şey yerində. Amma köhnə Bentley, o qədər də təzə Bentley deyil.
Neyse. Bundan uçuyor ama normalini giriblər. Haradasa ben sana deyim dana bu 1-20 dəqiqə işləmiş girib bu maşın. Saat çünkü diyanıb ondan sonra. Belki de akkumulyatoru onda ayırıblar. Neyse bu da paket. Ve arkamızda yeni bir maşın var. Mercedes. Ne de bu? GLS'dir de bu. GLS, Formatik. Bu şeyden de deyorsan. Ondan da bunun udarı harada var? Cak, bunun harada neyin gördün? Desen öl. Onda saçımı düzeldim. Ooo. Udara bak bir de. Şporun yarısını görürsen. Arka kırlok, kapılar. Ama bu düzeler. Bunu bizde yaradarlar bence. Bence yaradarlar bunu. Hükümete ver düzeltsin ha sen öl. GLS 580. Kapımız açıqdır. Canlar. Salamatını oturabilmedi. Heç olmasa bunu oturaq. Şey da lezzetli, karbon trimler, mirimler. Burmaster'dir bu da. Burmaster'ın söhbəti. Monitora bak bir tane sence. Şey oxşuyur, uzun lavaş oxşuyur. Uzun kebablar eylirlər, bu onu oxşuyur. Normalde canlar bak burada şey var. USB kabel var, Type-C. Sen fırladaq. Yaxşı, koyuram yerine. Bak burada başka, başka böyle Mercedes'in nesi şunurları, munurları var. Çıxanda görürsen üstümüzü yoxlayacaklar. Sonra arka hissemizde de canlar, arkada da heç ne, arkada olan arkada kalır. Sonra millet, esas belə deyim de, bahalı maşın saymıram bunları, Ferrari zat gözlüyordum ama indi kısmat, kısmatdan o tarafası yoxdur. İndi istəyirik ümumi mix olarak maşınların arasında fırlanaq, görək maraqlı nə tapsaq sizə göstərək deyirdim ki, arkada, bura küləylidir biraz, üzürlü sayın. Motosikletler de var, çox da motosiklet marağında olmadığım için prosta çekip gösterdik. Canlar buna bak. Bu Trans M'dir deyəsən. Yes, Trans M. Pontiac. Pop-up. Özdə bunun damına bak. Damı da şeydir, şişədir. Burası bilmirəm bu açılır dam yoxsa yox. Qapısı açıq olsun da no. Gitsən sən. Başın xarabdır. Bütün maşınlara oturacağım canlar. Çox oducaq. Sənöl 324 mindədir maşın. Bakıda axtaraq bunu. Bakıda nə gəzir bu? Amma şeydə evirdi. Arxa oturacaqlarınıza da bacanlar. Dama bax bir dənə sən. Gitsən sən. Yaxşı qaytar onu. Hə gic də ölsən sən. Amma ya açılır, dam açılır. Dam açılır olur targa. Çox babat. Çox babat. Neysə. Allah barda çoka gel. İçeriden SSR'nin şeyini iyi gelir. Çok babatdan yeri var. Sen ölçak bu maşın odur. Benim reyim part yeri canlar. Ben özüm bir sanki buraya gelen hamı maşından başı çıkmayan adamlardır. Kim ki burada video çekib. Ve biz gelmişik adam kimi çekmeye. Normal çekmeye. Başa salmağa ki harada ne necə. Burası vaxtımız azdır, onu da deyim. Güç. Ha, şu. Normalini bir şey var acanda. Bu 8 silindirdi nətsə. Supercharger'dı yoxsa mailə gəlir, jü tutamıram. Yox deyəsən. Supercharger'dı o, nə istəyirsən? Bu nədir bə? Biri kondisionerindir, dəqiq. Onu jü yalan deyərəm. Babat da gedər bu. Bu babat gedər, Cak. Bu nəsə verir. Şu, bunu bağladık. Yanımızda ne var? Git buna bala. C55. C55 AMG. Sen öl C55'di. Kapısı da açıqdır. Bir de gel. Priboru çek. Bir tane priboru çek. Neçədi sürət? 320. Bir tane dayan koy. Uşaqlar da görsün de biraz əlləşək. Biraz əlləşək. 320. Bu V8. Bu çok pis gedər də yani canlar. Hatta aldakına bak. C63. Aa ne yapıyorsun hocam? AMG'nin logosu adı var Icak. Git sen sen. Maşın hal-hazırda 184 bin probeqdədir. 320'dir priboru. Özdə. Buna bak hele. Ne gördün, ne
göstersin. AMG'nin logosunda böyle bir şey var. Fırlatsan oyna bu yana. Yəqin multimedyandı. Ama oturacaklarınızda da bak deyirsən yığılmadı. Məcələnsən sən. Yaxşı yığıblar. Hay qaza. Çak. Come with me. Çangan. Eado. Çak. Gəl, gəl. Mustang'ın maşını bak, SL500. Bu SL çok güzel SL'dir de yani. Look this. Look this, Zak. İçerisindeki maşallah. Yani hele biz gezmemişik acanlar. Hele biz gezmemişik. Çok deli, deli bir şeydi. Vid odu da yani. Bunu alıp bırakarsan da yere. Özü de kabriyodu, onu da deyim de dam açılır. Partladırsan her yeri. Aa, buranın günəşi. CPL də dözmür ha heç. Diyorsun. C63 AMG. O da C63 idi. Qara rəngdə çəkmişdik. Burada da bir dənə SL var. Yəni artıq eyni modelləri çəkmək istəmirəm. Daha maraqlı, fərqli görəyinə tapa bilirik sizin üçün. Bir dənə bu heç. Bundan başqa tapırsan. CL500. Çox sevirəm bu maşını. Çox xoşlayıram bu maşını. Burası bizdə yaxşı vəziyyətdə olanı yoxdur. Bir dənə var idi, saytda görmüşdüm. O da çox-çox yaxşı vəziyyətdə olduğu üçün çox yaxşı qiymətə idi, belə deyim. Ha, bu təzə gəlib bu maşın. Yo, ondan əlavə də işləyir, akkumulyatoru qoşuludur. Probegimizi, deyim də sizə, 197 mindədir probegi. Ya, burada bu qədər yolda hələ, ha, işləyir. Sonra, devam edirik. Bu nədir canlar? Sən Allah bu nədir? Ford. Kalpakında Ford yazılıb. Bu rəddilik. Bu Ford'dur da yani. Başım bırak. Camry. Maşınlar da avtokarla daşıyırlar. Ha belə qillilər daşıyıramısın. Tozdan qoy qutarsın, keçsin, sonra keçək. Təzə deyil, təzə simyorka deyil bu. Təzədən bir dənə bəlkə. 750 olar bu, aşağı olmaz. 750 long X drive. Necə bazar bula? Gəl bura, gəl gör də tapmışam. Yox, cupuş. Fiat 500C. Temada. Qapılar da açıq, deyə ləzzət edir. Hə, robot karofkadır, bunu apartırlar. Hə, partif bu, bunun başında. C65 var burada. Mercedes kalan da, fikir ver. Problemi olmayan da başa düşsün, çox girsən də. Belə bir şey. Çox Mercedes göstərdiyi. Porsche gəl, Porsche. Porsche gəl. Bunu alıb apararsan. Bunu alıb apararsan, kayman. Quruşda elə bir dənə şəxsən özün. Mən buna oturaram canlar. Yəni, baxaram. Rəngi biraz xoşuma gəlmədi, salon rəngi. Yəni bir qın-qın edərsən də yəni. Qəşəngdir. Taxometrə bax bir dənə 7500. Hə. Qəşəngdir. Nəysə. Sən zəndə açılıb qatlanıb eləyər heyfdir. Məsələn burada da belə yazığım gəlir mənim maşınlara. Sonra nə var? Sonra da çalan da biz bugün burada ayaq deyən. Burada nə oldu Elon? Elon'u dağıdıblar. Gördüyünüz kimi nə gündə də bu? Tok. Oo! Ani ani giron giyo. Ayda. Zed'in anasını ağladıblar. Gördüyünüz kimi Orik buradan sağa salam. Heç nə məhv ediblər. Arxada da Porsche var. İndi onu da çəkəcəyik. Zed'in içini heç çəkiləsi deyil. İç ancaq zapçasıdır. Burada da bir dənə bizim Boxster da bu deyəsən. Səhv etdim. Yox, Kaymandır. Kayman S. Kayman S. Bunu da məhv ediblər. Bunun salonu... Yox, bir dənə diskoma bunu... hardadır. Salam aleykum. Ya, bunun salonu da belə bir formadadır. PDK. Hə. Bu, amma da, bu daha yaxşıdır bu salon rəngi. Bir dənə PDK göstərək. Göstərək də. PDK da keçən. Ki? Vogue var burada. Cahandarın sevimlisi. Narsan beynim yanır, o boyda böyükdür ki. Lah, orada bir şey gördüm, indi gələcək ona.
Vogue da. Minin bir dənə bax. Vogue da odur. Burası Vogue çox görmüşəm. Şəhərdə çoxdur deyə belə. A few moments later. Gəlmədi. Amma 73 min probeqdədir onu deyə bilərəm. Neyse, tükə aşağı. Amma bu çox rahat gəlir. Bir dənə budur görən. Prince bir daha. Candar. Gəl buna. Yaşayış deyil, kardeşim. Yaşayış deyil bu. Bəli, gördüğünüz kimi bu Land Cruiser da çox şuman ki. Aslında buradan olmalıdır. Ne kadar koyublarsa burada kimi gəlib. Mən də burada otura bilirəm. Özlerine yer düzeldiblər. Ama şasi yerindədir. Fikir ver. Aşağısı yerində qalıb. Heç nə qaçmayıb. X5M var orada. Gəl bura. Tələsmə. Gəl. Sana kimler kıydı? 911 Turbo S. Yapma be. Yapma be. Ef. Ürəyimiz parçalandı. Belə sonluq. Dən buna disk kapak bir de. Tək bot. Tək botumuz var. Buna üzüldüm. Heç bir maşınaya buna üzüldüm. Tək amalı tədərək. Buna pis oldum. X5M. Bu F15'dir səhv eləmirəmsə. Özüm bax. İçi qəşəngdir. Həqiqətən içi qəşəngdir. Özlə topdadır. Qəşəngdir. Akumulyatorunu ayırmıyor bu. Aleyküm assalam. Yenə bir dənə Porsche görmüşük. Onu da istəyirəm göstərim. Bu qəşəngdir. Bu qocalardan deyə bu. Oy da bu... Heyifdir. Sadəcə heyifdir. Başqa heç nə deyə bilmirəm. Şubaya salam. Çox qəşəngdir amma. Rəngəzada var bir dənə. Düzdür, heyif olub amma Porsche-lər nəsə ayrıca ürəyim ağrıyır mənim. Nəysə, gəl bir dənə burada GT86 var. Yox, BRZ. Subaru BRZ. Alabuni bəlkə bəli. Subaru BRZ. Faralarını istəsəz gətirə bilərəm siz üçün. Agil, sən qardaşım boxsun bunu 2 dəqiqə. Kapotumuz da açılır. Boxer motorumuz var, 3 il məşqə gedib. Nəysə, bunu bağlayaq. Salona baxmağa məncə elə bir sual. Mexanikadır, avtomat. Görməmişəm plyonkadır. Məncə mexanikadır. Prosta atıram. Avtomat. Meqanika. Meqanika giribsə yenə də nəyisə. Meqanika amma oturacaqlarda da sözün deyir. Nəysə, bunu da ört. Akkumulyator işləyir. Davam edirik. Bəlkə bir daha bu şeydə vuruya. Vuru. Gəl. Gördüyünüz kimi Wrangler var burada bir dənə. Bu niyə bura atıblar? Fox amortizatorlar. Nəzərinizə çatdırım. İşığım işığı doludur. İçi də qəşəngdir. Probeqdəki 67 min probeqi var. Kam, kam. 2 vur 2. Şüşə. Güzgü. Bax. Millət, kimsə auksiyonda oynamaq istəsə bu maşını oynasın. Dəqiq məlumatdır. Doludur maşın özdə. Çox doludur maşın. Qəşəng. Burada bir dənə Golf var. Golf R daha doğrusu. Çıtır hasarlı deyərdim də. Qabağı biraz əzidi. Kapot dəyişməlidir. Pajoraya baxmayın. Çönüb. Arxada da amma biraz var. Dəmirçi işlərimiz var. Biraz dəmirçi işlərimiz var. Amma stoplar falan salamatdır. İçinə baxırıq. Okey, standart. 70 min probeqdədir. Qaqa. Qaqa belə özümüz zakaza yarıda gəlib baxıram maşına. Şəklini çəkib zat göndərirəm. Problem yoxdur. Bəli, yanımızda Kia Stinger var. Bunu dəqiq oynamayın. Bunu görsəz oynamayın. Dəqiq məlumatdır. GDI turbo. Yəqin 2 turbo olacaq. Bap-balaca motordur. Nəsə, bunu bağlayaq. Bu yəni ruçkası yoxdur tutub açasan da, yəni o vəziyyətdədir. Bu nə var bir də? Bu nədir? Belə şey olmur. Balaca motor. Bu nətər açılır, candır. Ha? Ha? Deyən? Aman. Alova 5 motor.
5 olmur da 6-2 olur bunlar ben bilen. Neyse onunla. Hiç marağım yoktu da buna. Hiç. Yanımızda bir Maserati var. Yani bu konkret bilinir ki çok kalıp da burada. Ya çok maşınlar yola salıb bu. Diye düşünürüm. Bu açıqdır vacan da. Bir damcı bura açıqdır. Özde neçə vaxtı? O içərini yani. Ne sen bak ne ben söyleyeyim canlar. Gran Turismo. Biraz daha aralı kaldı la. Heyfim geldi. Oo, axırıncı patrol. Ha, bu girsin. Ha, bundan girsin, bundan tonlandı burada. Ama heyifdi de burad. Buna bak sen. Normalni diski postavit. Normalni diski postavda. Təpitəcə maşında, nə deyim mən buna? Heyif olub. Yanımızda bir dənə də Z350 var. Daha doğrusu 350Z. Nissan. Maşın başını bıraq, diskləri mən bu dəqiqə söküb cibimə qoyub apararam da. Yəni, original work'ün neçəlikdir bu? 18 oxşuyur, amma 19'luq. Diskləri var. Özde arka enli kabağı biraz az enli formada. Razna Shiroki. 370'di bu. Bu 70'di Oryx. Look at this. Oryx neyse plasma saxtardın. Denen qaqan söküb getirsin. Nvidia'nın diye az da kursdil. Tek de öl məncə. Cüddü cüddü. İki de Nvidia verir oradan sesi. Bu 370'in yanından ayrılırıq. Qabaqda gözümüzün ucuna. Bir tane de 370'deydi. Tullanışı gördün. Bu çok geçeydi ama. Yoksa renginden dolayı. Nvidia. Bunda da egzoz sistemi var. Diskler partlayıb. Diskler hiç. Disk gündədir. Salonumuz da belədir. Eyni avtomatdır. Bunun bir zibilin mexanikasını alındığına. Tesla var burada bir tane. Bunda arkadan udar deyib. Açılmır. Honda CR-V, yo Mitsubishi. Eclipse Cross. Ha, bu nəsə moşnu deyib Mitsubishi. Yəni buna bax bir dənə. Stoika yoxdur. Allah köməkləri olsun. Davam edirik. Yardlı saatlar davam edir. A-Class var, təzə A-Class. C63 var burada. C63 çoxdandır buranın qonağıdır, belə başa düşürəm. Qəşəngdir ha. Sonra təzə S var. Təzə dediyim lap təzə yox da yəni. Diskləri nəsə maraqlı diskdir. Salon rəngi zadı qəşəngdir bax. Çox açmıram, ziyan vermək istəmirəm. Salamat. Salamat da. Bir dənə qabaqdandır udarı. Dostlar qabaqdan da maşallah yəni bir şey koymayıblar da yani. Motorxana gör ya da arkaya gidelim. Gel. Gel gel. Karı. Özde Cabrio. Z06. Siliklere bak. Siliklere bak. Ne? Bununla Sub-Zero Motorsport. Sub-Zero Motorsport'un yığdığı vaxtı iken Karvet. Cabrio. Heyf, heyf. Ben bunları çok sevirəm. Ha, Cahandar ölür bunlar için. Heyf. Şelbi. Ne dalı qalıb, ne qabağı qalıb. Şelbi sən burada ne qayırsan, qaqa. Bu. So shiny. Bildiğin Şelbi'dir, ne qaqa. 360 şey. Speedometer. SVT özdə. Shelby SVT. Ürəyimiz çox sağırır. S650 gördüyümüz. Buradan nəsə qapısı açılmır. O tərəfdən yoxlayacağıq. İncitməyək. Qabaq yoxdur. Çıxaq sən keç. Hə. Sən keç. Hə. Dən qabağa salon nə? Salon ağ. Qəşəngdir. Stop. Arxa mən özüm şəxsən yoxlamaq istəyirəm. Arxa
Oturamayacağım, her şey eləyiblər arxaya. Ama qəşəngdir. Tamam, doca bak bir dənə. Prosta atıblar bura. Millet sonlara doğru isə Audi R8 var. V10. Sırf V10 olduğu, olması bizə maraqlı gəldi, belə deyim. Bufer falan da içəridədir. 350 sürət. Görsün. Sonra. Hə, vinildir maşın. Görək də olub əvvəl. Mənim sən nə istəyirəm? Kapot nə tərəf açın onu? Yəni kapot arxasında. Hə də, hə də, hə onu deyirəm də. Onu göstərərdim də camaata. Elektron olacaq, yox. Desən öz. Onda belə çəkək. Və onu da buradan görə bilirsiniz. Bunu açmağa çalışdıq, nəsə tutuzdura bilmədik. Qəşəng. Deməli millət, Copartla bağlı olan videomuz bu qədər idi. Əlimizdən gəldiyi qədər maraqlı avtomobilləri çəkib sizə göstərdik, təqdim elədik. Bu şəraiti yaratdığına görə də Coparta təşəkkür edirik buradan. Aşağıda linkini də qoyacağam description-da. Hamımız bilir səsini, amma bilməyənlər üçün. Biz də bağlanışı istədik bu Rolls-Royce Rate-in içində eləyək. Videomuz bu qədər idi. Videomuzu bəyənməyi, kanalımıza da abunə olmağı unutmayın. Özünüzə yaxşı baxın. Sağ olun, salamat qalın. Now look at this.